Diz ağrıları diz oynağında hərəkət və ya sakitlik zamanı yaranan ağrılardır. Diz ağrıları travmatik və qeyri-travmatik olur. Diz ağrılarının yaranma səbəbi travmatik ola bilər, bu zaman birbaşa oynaq zədə görür. Qeyri-travmatik diz ağrılarında isə oynaqla yanaşı, qarın boşluğu orqanlarının oynağa təsiri, uşaqlığın çıxarılması əməliyyatından sonra yaranan diz ağrıları, bel nahiyəsinin degenerativ xəstəlikləri, fəqərə arası disk yırtığı səbəbləri kimi diz ağrıları mövcud ola bilər və ya yasta ayaqlıq, valgus deformasiyası nəticəsində diz ağrıları yarana bilər. Diz ağrılarının əlamətləri hərəkətsizlik zamanı oynaq daxilində olan ağrılar, hərəkət zamanı isə pilləkən qalxarkən, pilləkən düşərkən, ümumiyyətlə ayaq üstündə çox olarkən, iqlim dəyişikliyi zamanı yaranan ağrılardır. Əgər siz müxtəlif səbəbdən diz ağrılarından əziyyət çəkirsinizsə, müasir müalicə üsulu olan osteopatiya və proloterapiya ilə diz ağrılarınızı müalicə edəcəyik. Və siz sağlam həyat tərzinizə qayıdacaqsınız. Artıq minlərlə diz ağrısından əziyyət çəkən pasiyentlər proloterapiya və osteopatiya proseduraları ilə normal həyat tərzinə qayıtmışdılar.